canım. Ay canım. Sana kurban olsun mama. Sen rahatlığından indi oynamak istiyorsan. He yüreğim. Sen git bacınla oyna. Ben de gelirim. Allah bütün balaları saxlasın. Her zaman sağlam ve əhvalları yerinde olsun. Bizi başka ne xoşbəxt eləyə bilər ki? Eminem bütün valideynler belədir. Ve onlara düzgün qulluq eləməliyi bu vacibdir. Və xüsusən əli uşaqlı analar, körpəli analar çox sualınvanlıyırlar ki, Günay xanım, bəs siz evladınıza necə qulluq eləyirsiniz, hansı vasitələrdən istifadə eləyirsiniz? Onu söyleyeyim ki, istifadə etdiyim vasitələr arasında uşaqsınlayının krem seriyasından olan bu krem ilk sıralardadır. Bez için nəzərdə tutulan koruyucu kremdir. Tərkibində sink oksit ve sink stearat var ve tərkibində bu maddeler olan geganə rus uşaq kremidir. Hansı ki, uşağınızın dərisini qıcıqlanmadan koruyacak, qabıqlanmanın qarşısını alacak, qızartını götürəcək, ithabın yaranmasını karşısını alacak ve aynı zamanda körpənizin ilk gününden istifadə edə bilirsiniz. Bezle körpənizin hassas dərisi arasında koruyucu bir təbəqə əmələ gətirəcək. Daha hassas, allergik uşaqlar için de istifadə edə bilirsiniz. Çünkü uşaqsınlayının diğer məhsulları kimi bu məhsul da heç bir allergik reaksiya vermir ve evladlarınız daha rahat olur. Məncə elə en güzeli de budur. Davud da təsdiqlədi.